Uşaqlar, biz sizlə bugün karbohidratlardan olan, disaxarid olan, saxarozanın kimyəvi xassələrinə aid təcrübə aparacaq. Biz bugün sizlə sulfat turşusu və saxarozanın reaksiyasını aparacaq. Bu reaksiya adi şəraitdə gedir. Reaksiya zamanı kömürləşmə baş verəcək, istilik yayılacaq və su ayrılacaq. Gəlin reaksiyanı aparaq. Əvvəlcə, biraz şəkərdən tök. İnşallah. Aha. Tök, çoxlu tök. Götür əlində tök. Baxın aşağılar. Burada artıq reaksiya getdikcə rəng daha da tükləşir, qaralma gedir və biz buradan aydın edirik ki, doğrudan da saxaroza ilə sulfat turşusunun arasında gedən reaksiya zamanı nə baş verdi, nə alındı, kömür alındı, su ayrıldı və istilik ayrıldı. Biz bugün bunu öz reaksiyamızda müşahidə edirik.